günat günündür. Təbrik edirəm. Təbrikim dəvətsiz qonağın olsun. Özüm təbrikinə gələ bilmirəm. Qoy mənsiz həyatın çırağban olsun. Bəlkə də yolumu gözləyəcəksən. Zəng vurub səsimi dinləyəcəksən. Mən gəlsəm bəlkə də sevinəcəksən. Gəlməsəm nə olar? Onu bilmirəm. Təbriklər olacaq uzun uzadı. Gülümsəyəcəksən kövrək, ürəksiz, yığıb ətrafına qohumu, yadı. Bir yaşda böyüdüm, beləcə mənsiz. Telefon əlimdə hey düşünürəm. Bəlkə heç gözləmir mənim zəngimi. Nömrəni yığmağa cürət etmirəm. Birdən xatirələr incitər səni. Ayrılsaq da ömrüm boyansın nura. Ölən sevgimiz sınağın olsun. Bugün ad günündür yazıram bura. Məhəbbət əbədi qonağın olsun. Məhəbbət əbədi qonağın olsun. Aklında aşk var gecə yarısında. Eski yağmurlar şarkı söylüyor.